Elə təhsildən danışdıq, məktəblidən danışdıq. Məktəblilər isə yeni forma ilə, yeni uniforma ilə məktəbə gedəcəklər. Artıq paytaxtın bir neçə məktəb və liseylərində bu uniforma tətbiq olunacaq. Söhbət hansı uniformadan gedir? Ümumiyyətlə, cəmiyyətdə bu mövzu müzakirə obyektinə çevrilib. Kimlərsə deyir ki, uşaqlara azadlıq verilməlidir. Qoy nə istəyir, geyinsinlər uşaq və könlünü nəsə gəlir. Amma kimlərsə deyir, yox. Stabil bir vahid uniforma olmalıdır və şagirdlər necə o Sovet dövründə idi? Əslində müəyyən bəli, məktəblərin özəl olsun və yaxud da dövlət məktəbləri olsun, hər birinin öz məktəbli forması var. Amma məncə də vahid bir sistemə keçirilsə, yəni bir məktəbli uniforması olsa daha məqsədə uyğun olar. Sən o cür təhsil almışsan? Bəli, mən bunun tərəfdarıyam. O cür təhsil almışsan yoxsa yox? Yəni, belə idi bizim zamanımızda. Bizim, məndə yox. Ağ və qara rəngdən ibarət bir uniform. Azadlıq, müstəqillik vermişdi bu məsələdə. Amma fikir müxtəlifliyi ola bilər. Görək, uşaqlar özləri bu uniformada özlərini komfortlu, rahat hiss edə bilirlərmi? Onların xoşuna gəlirmi? Və təhsil necə gedir onlar? Məktəbli formalara hazırlanıb. Bu formaları həm qızlar, həm də oğlanlar geyinə biləcəklər. Hətta rəng seçimi də mümkündür. Hazırda paytaxtda bəzi özəl liseylərlə yanaşı Şirvan, Gəncə, Abşeron və Sumqayıtda olan təhsil müəssisələrində şagirdlər məhz bu formalardan istifadə edirlər. Ekspertlər bildirirlər ki, məktəbli geyimləri müəyyən standartlara cavab verməlidir. Düşünürəm ki, burada daha çox şagirdlərin rahatlığı, yəni onların komfortluğu nəzərə alınmalıdır və bunun əsasında formalar hazırlanmalıdır. Bu, müvafiq olaraq klassik üslub və yaxud da idman üslubunda ola bilər. İdman üslubunda və yaxud da klassik üslubunda olduğu halda, təbii ki, burada sırf təhsilə aidiyyatı olan, yəni təhsilə aid çalarlar formada öz əksini tapmalıdır. Məsələn, qızlar bax belə idman üslubunda köynəklər geyinə biləcəklər, aşağı hissəsində ətək, qış aylarında isə bax belə şalvarlarla əvəzlənəcək. Üst geyim olaraq isə dar pencəklər əvəzinə bax belə idman üslubunda geyimlər geyiniləcək. Bu geyimlərin əvvəlki formalardan fərqi tam tərkibli pambıq olmasıdır. Üstəlik uniformalar Avropa standartlarına uyğun tikilir. Noyabr ayının əvvəli yox, noyabrın 15-inə qədər bundan idarə edə bilər. Külək olduğu zaman başına baş örtüsünü geyinə bilər. İçərisi gördüyünüz kimi həm də təmiz pambıqdır. Belə bir klassik geyimdə olursa bunu çıxarda bilmir. Amma bu üst geyimidir, bunu çıxardır. Altdan isə daha uyğun olan belə bir geyimi varsa bunu idarə edir. Gördüyünüz kimi bu da təmiz pambıqdır içərisi. Sözü gedən formaların paytaxtın digər təhsil müəssisələrində də geyinilməsinə icazə verilməsi üçün Nazirlər Kabineti və Təhsil Nazirliyinə müraciət olunub. Nilufər Səlim, Fəzail Kamalov, Zaur Haşimov, Telesəhər.